Paytaxtdakı 49 nömrəli İntellekt məktəb-liseyində valideynlərdən vəsait tələb olunmasına dair yayılan səs yazıları ilə bağlı Bakı şəhəri üzrə Təhsil İdarəsi tərəfindən müvafiq araşdırma aparılıb. Bu barədə idarədən Apanın sorğusuna cavab olaraq bildirilib. Qeyd edilib ki, araşdırmanın nəticələrinə uyğun olaraq məktəb-liseyin direktoruna Əmək Məcəlləsinin 186-cı maddəsinin 2-ci hissəsinin b bəndinə əsasən sonuncu xəbərdarlıqla şiddətli tə mət verilib. Belə hallara təkrar yol verildiyi halda daha ciddi tədbirlər görüləcəyi bildirilib. Məktəb-liseyin təlim-tərbiyə işləri üzrə direktor müavininin arzəsi nəzərə alınmaqla əmək müqaviləsinə xitan verilib. Müəllimlərlə bağlı da qanuna uyğun tədbirlərin görülməsi təmin ediləcək. Qeyd edək ki, məktəbin fəaliyyətinə uyğun olmayan və müəllimin nüfuzuna xəlalət gətirən hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi